Hər birinizə Rəbbin lütfü və sevgisi olsun. Hər birinizi Rəbbin ismi ilə salamlayıram və Rəbdən sizə bərəkət, xeyir, dua, lütf arzulayıram. Mənim bugünkü sizinlə olacaq vəzim 2 Peter 1-ci fəsil 1-dən 3-ə qədər olan yer olacaq. İstərdim onları, həmin yerləri sizlər üçün oxuyum. İsa Məsihin qulu və həvarisi mən Şimon Peterdən Allahımız və xilaskarımız İsa Məsihin salihliyi sayəsində bizimlə bərabər qiymətli iman əldə etmiş olanlara salam. Allahı və Rəbbimiz İsa'nı tanıdıqca lütf və sülh sizə bol-bol verilsin. Bizi öz izzəti və alicənablığına çağıranın ilahi gücü, onu tanımağımız vasitəsilə yaşamağımız və mömin olmağımız üçün lazım gələn hər şeyi bizə bəxş etdi. Çox maraqlı ayələrdir və İsa Məsihin şagirdi, həyatı, belə deyərlər, düşən, qalxan, bir çox macəralar, təcrübələr yaşayan bir şagird tərəfindən yazılıb. Peter İsa'nı diri görən şəxslərdəndir. Onunla birlikdə həyatının məncə ən dəyərli hissəsini, bir neçə ilini İsa Məsihi canlı görüb, onunla xidmət edən, onun bütün işini görən şəxslərdən biridir. İsa Məsihin ölümünü və dirilməsini görən bir insan idi. Bu insan özünü, biz görürük ki, yüksək vəzifəyə qoymur və özünü İsa Məsihin qulu adlandırır. Və bunu bir vəzifə kimi özünə qəbul edir. Böyük şəxsiyyət idi belə baxanda, çünki İsa Məsihi diri görmüşdü, amma özünü alçaq göstərir. Ürəyini alçaq göstərir. Və biz müqəddəs kitaba baxanda görürük ki, Musa Peyğəmbər də özünü Allahın qulu adlandırır. Biz görürük ki, Yeşua da Allahın qulu olub. Biz görürük ki, Davud Peyğəmbər belə, böyük padşah özünü Allahın qulu adlandırır. Paul özünü Allahın qulu adlandırır. Yaqub özünü Allahın qulu adlandırır. Bilirsiniz, bu insanlar həvari ola-ola çoxu, böyük işlər görmüş insanlar ola-ola, çoxlu kilsələr yaratmış insanlar ola-ola, tarixdə böyük iz buraxmış insanlar ola-ola özlərini niyə qul adlandırırlar? Demək olar, bütün məktublarda həvarilərin çoxu özlərinə Məsihin qulu deyir. Əlbəttə, həvarisi də deyirlər, amma bir çox yerlərdə qulu deyilir. Çünki İsa Məsih Allah olduğu halda insan bədəni alıb özünü qul surətinə saldığını onlar çox yaxşı dərk edirdilər. Filiplilər 2-ci fəsildə həvari Paul nə deyir? Allah surətində olduğu halda o özünü Allaha bərabər tutmağı bir haqq saymadı. Lakin özünü heç etdi və qul surətinə salıb insanlara oxşar oldu. Həvarilər üçün bu söz özlərinə bunu demək şərəfli idi. Əgər Rəbb özünü biz insanların xilası üçün belə alçaldırsa, deməli, bizim də özümüzü yüksək tutmaq şansımız yoxdur. Burada keçən qul sözü Yunan dilində doulos sözüdür. Mənası da tamamilə təslim olmaq deməkdir. Qədimdə ağalar öz alətlərini və əşyalarını necə sahiblənirdilərsə, necə sahib idilərsə, qullara da elə sahib idilər. Və əlbəttə, qullardan əlavə xidmətçilər var idi. O xidmətçilər öz sahiblərini istəsə dəyişə bilərdilər. Amma qulların buna haqları yox idi. Onlar tamamilə ağalarına məxsus idilər. Eləcə də məsihçilər öz haqlarını İsa Məsihə veriblər. Məsihçi özünü Allahın qulu adlandırırsa, bu o deməkdir ki, o sözsüz öz Rəbbinə tabe olur və ona təslim olur.
Qədimdə ağanın sözü qul üçün son söz olurdu. Hər bir vəziyyətdə məsihçinin sualı belə olmalıdır. Rəbb, sən nə istəyirsən mən edim? Rəbb, sən necə istəyirsən mən edim? Hər bir Məsihin ardınca gedən imanlı Allahın sözlərini icra etmək üçün əslində qul surətində olmalıdır. Əlbəttə biz Allahın övladlarıyıq. Biz bunu müqəddəs kitabdan görürük. Amma söhbət bundan getmir. Söhbət ondan gedir ki, Rəbbin övladları öz ağalarına heç bir məqsəd gözləmədən tabe olmalı və təslim olmalıdırlar. Və hər birimiz səhər yuxudan duranda dua edib deməliyik, Rəbb, mən sənin qulunam və sən bugün məndən nə istəyirsən, onu edəcəm. Bizim hər birimiz bunu özümüzə duada deməliyik. Bu fikir həlimliyin və özünü aşağı tutmağın nümunəsidir. Biz buna görə özümüzü qul adlandırırıq. Həvarilər özlərini ona görə qul adlandırırlar. O, həvari Peter yüksək vəzifəyə qaçmır. Bugün bir çoxları özlərini yüksək ruhani titullar verməyi və insanların onları elə adlandırmağını hətta çox xoşlayırlar. Ki, burada yazılsın, məsəl üçün, pastor, yepiskop və yaxud nəsə başqa titullar. Amma biz görürük ki, Peter bu haqda heç düşünmür belə. Müqəddəs kitabda həvarilər bu haqda heç özlərinə ad belə qoymurlar. Həvari Paul bir neçə yerdə bu haqda biraz danışır, amma onun da məqsədi başqa idi. Özünü yüksəltmək deyildi. Və ona görə də biz özümüzü bu titulu qəbul edəndə bilməliyik ki, biz tamamilə Allaha təslim olmaq, onun dediklərinə sözsüz icra etmək mənasında qəbul etməliyik. Və biz görürük ki, Peterin burada salamlaşması çox maraqlıdır. İsa Məsihin salihliyi sayəsində bizimlə bərabər qiymətli imanı əldə etmiş olanlara salam. Əslində, Peter dövrü üçün böyük bir addım atır. O, iman edənləri bərabər sayır. Çünki Yəhudilər üçün onların Allahı ancaq onlar üçün idi. Başqaları üçün çox da deyildi. Amma Peter burada artıq açıq, aydın ayrı seçkiliyə son qoyan bir fikir söyləyir. İsa Məsihə iman artıq hər kəs üçündür. Necə Yəhudilər üçün diri bir iman var idi, İsa Məsihə iman edənlər üçün də diri bir yol var. Artıq nə qul və ya kiminsə vəzifəsi və biliyi əsas deyil. Artıq İsa Məsihə iman vasitəsilə hər kəs Məsihdə bərabərdir. Bu cəsarətlə Allaha və taxtına yaxınlaşmaq deməkdir. Və biz bunu da edə bilirik. İbranilər 4:16-da yazılıb. Buna görə də lütfkar Allahın taxtına cəsarətlə yaxınlaşaq. Və yaxud İbranilər 10:19-da beləliklə ey qardaşlar, İsa'nın qanı sayəsində ən müqəddəs yerə daxil olmağa cəsarətimiz var. Cəsarət, açıqlıq, səmimiyyət, açıq ürəklik, dürüst, aşkar, hamının qarşısında qəti, ümidlə, möhkəm, etibarlı dayanmaq mənasında. Və biz İsa Məsihin həvarilərinin malik olduğu hüquqlara malikik. Hər birimiz İsa Məsihin övladlarıyıq. İsa Məsih insanlar arasında kimlik və ya başqa ayrı seçkilik etmir. Bu dünyada əsrlər boyu bunun ucbatından milyonlarla insan məhv olub gedib. Dini, irqi ayrı seçkiliyə görə. Amma İsa Məsih bunu qoymur. Və biz görürük ki, həvari Paul öz məktublarında çox tez-tez bu mövzulara toxunur və çox gözəl bir ayə Qalatalılar 3-cü fəsildə deyir. Artıq Yəhudi ilə Yunan, qulla azad,
kişi ilə qadın arasında fərq yoxdur. Çünki hamımız İsa Məsihdə birsiniz. Əgər Məsihə aidsinizsə, deməli İbrahim nəslindənsiniz və vədə görə varissiniz. Bu dövrü üçün çox cəsarətli bir addım idi. Bugün artıq biz hamımız Allaha yaxınlaşa bilirik, biz hamımız onunla ünsiyyət qura bilirik, biz hamımız İsa Məsihdə birik. Bu böyük bir imtiyazdır. Və əzizlərim, necə bu Həvari Peter dediyi kimi bu qiymətli imanı əldə etmişik, onu qoruyub saxlayaq. Çünki belə hüquqlar verən bir imanımız var. Bu çox qiymətli və dəyərlidir. Və bu qiymətli imanı İsa Məsihin qanı bahasına əldə etmişik. Peter 1-ci məktubunda deyir, bu imanınız odla təmizlənsə belə fani qızıldan çox dəyərlidir. Bu iman dəyərlidir. Çünki İsa Məsih Allahlığını qoyub yer üzünə gəlib. Bu kədərli və günah dolu dünyaya gəlib. Niyə? Bizi övlad etmək üçün, bizi xilas etmək üçün. Onu buna kimsə əmr etməyib. O bunu könüllü özü istəyərək edib. Ona görə əzizlər, bu imanı dəyərli və əziz tutaq. Biz imanla malik olan insanlar, eyni dəyərli imana malik olan bacı qardaşlarımızı, bir-birimizi incitməyək. Və çalışaq ki, bu dəyərli imana malik olan bacı qardaşımızı içimizdə incitmək hissi gələndə dayanaq və özümüzə sual verək ki, qarşımdakı həmin o dəyərli imana malikdir. Düşünək, dayanaq və bu addım atmayaq. Şeytanı qoymayaq ki, bizim qiymətli imanımızı ayaqlar altında tapdalasın. Və biz görürük, 2-ci ayə bir çox həqiqətin üstünü açır. Deyir, Allahı və Rəbbimiz İsa'nı tanıdıqca lütf və sülh sizə bol-bol verilsin. Burada lütf qazanılmayan mərhəmət, hamımız yaxşı bilirik, ilahi bərəkət, minnətdarlıq, nəzakət, xoş münasibət mənasındadır. Burada sülh, təhlükəsizlik, sakitlik, rifah və firavanlıq mənasındadır. Bütün bu daxili gözəlliklər bizə verilsin deyə, daha çox bunları əldə edək deyə Peterin istədiyi bir həqiqət var. İsa Məsihi daha yaxşı tanımaq. Və inciməyin, bütün bunların bizdə olmaması və yaxud əgər bu lütf və sülh bizdə yoxdursa, bircə səbəb var. İsa Məsihi az tanımaq. Bilirsiniz, burada Yunanca söz keçir tanımaqda. Epignosis sözü. Mənası da səthi deyil, tam və dərin anlamaq, kamil dərk etmək, uzaqda olanı görmək istədiyin yaxşı şeyə doğru irəliləmək mənasındadır. Biz uzaqda olanı gördüyümüzdə çox da belə yaxşı görə bilmirik. Nə vaxt ki, yavaş-yavaş yaxınlaşırıq, o zaman görmək istədiyimizi daha yaxşı görə bilirik. Biz onun bütün bir binanı görmək istəyirsə necə tikilib, biz ona daha çox yaxınlaşmalıyıq ki, onu görək. Və misal üçün, mən əgər arzusunda olduğum bir yeri görmək istəyirəmsə, onun şəklini görsəm, əlbəttə ləzzət eləyəcək. Bəs onu canlı görsəm, daha yaxından görsəm. Yadımdadır, 2 il öncə idi. Televizorda bir verilişə baxırdım. Kapadokiyanı göstərdilər Türkiyədə. Və bu verilişdə bir insan həmişə Türkiyənin fərqli yerlərinə gedirdi. Daha çox tarixi yerlərinə gedirdi və bu dəfə o Kapadokiyaya getmişdi və o verilişdə o insanların həyatını, orada insanlar indi necə yaşayır, onu görürdü və
çəkirdi. Və bir qadının evində qaldı, 2 həftə, 1 həftə hardasa. O evdə qayalığın içindədir. Yəni ev deyil də bizim bildiyimiz. Qayanın içində 1 mərtəbə, 2 mərtəbə belə darısqal bir yer orada qalmışdı. İçiniz adını çəkmişdi də belə. Və içimdən belə hiss keçdi, ayda Həvari Peter Kapadokyakda yazıb, orada olan imamlara salam göndərib. Nə vaxtsa bəlkə getmək istəyərdim ora. Və 2 il öncə Türkiyəyə getdim və mənim bir yaxın dostum var. O Kapadokyada yaşayır və mənə dedi, Ramil, gəl mənim yanıma. Orada bir neçə gün mənimlə qal. Dedim, hə, yaxşı, gələrəm də. Getdim, maşını var idi, məni götürdü və başladı Kapadokyanı gəzdirməyə. Dedi, gedək bir yaxşı yer var, orada səhər yeməyi var, orada gedək yeyək. Dedim, mən gedək də. Baxa-baxa gedirik, yedik, qaydanda, elə maşınla qaydırıq, mən də kənarlara baxıram, belə çox maraqlı, fərqli yerdir. Birdən keçdi bir yerdən, dedim, dayan, olur, birdən maşını saxla ki, nə baş verib? Dedim, mən bunu televizorda görmüşdüm, deyən durub girəcəm ora mən. Və düşdüm, o qadının evinə girdim, biraz onunla söhbət etdik və orada qədim kilsələri gördüm, imamlar təqiblərdən qaçıb orada necə dağlarda, qayalarda gizlənmişdilər ailələri ilə. Orada yaşadığım hisslər, yəni televizorda gördüyüm kimi deyil, amma indi mənə yaxın idi. Və bunu yaşamaq, bu qeyri-adi bir hissdir. Kim əgər belə bir şeylər yaşayıbsa, bu çox qeyri-adi bir hissdir. Keçən həftə Efiopiyadaydım və ilk oranın kofesini içəndə bu çox maraqlıdır. Çünki kofe Efiopiyada kəşf olunub. Və bütün bunları başa düşəndə və ayələr üzərində düşünəndə onda adam başa düşür ki, sən nə qədər İsa Məsihə yaxınlaşırsansa, o qədər çox sakitlik, rahatlıq, firavanlıq alırsan. Nə qədər uzaqsansa, stres, qəzəb, nifrət və içində başqa şeylər olur və boşluq olur. Və bütün bu, indi oturaq özümüzə sual verək, bugün olduğum vəziyyət məni göstərirmi, mən İsa Məsihə yaxınam, yoxsa uzağım? Bu çox vacibdir. İsa Məsihə çox vaxt ayıranda, biz ona yaxınlaşanda, biz Məsihdən lütf, sülh alırıq. Bunu sənə heç bir psixoloq verə bilməz. Və bu yaxınlarda yaxşı bir söz eşitdim. İsa Məsih psixoloq deyil ki, onun yanına gələsən, ürəyini açıb sonra çıxıb gedəsən. İsa Məsih o şəxsdir ki, o istəyir ki, sən və mən onunla yaşayaq. Və çox vaxt bir insanda fikir yarana bilər. Mən İsa Məsihə yaxınam, niyə onu əldə edə bilmirəm? Əslində bu sualı yenə özümə verməliyəm ki, mən doğrudan da İsa Məsihə yaxınam, yoxsa özümü elə göstərirəm ki, İsa Məsihə yaxınam. İkinci bir fikir isə odur ki, bir çoxları düşünür ki, mənim gücüm çatmır. Rəbbə vaxt ayırmağa, onunla ünsiyyət qurmağa, ona yaxın olmağa, onu tanımağa vaxtım yoxdur. Çox məşğulam. İmkan yoxdur. Bütün bunlar bəhanədir. Peter bu fikrə cavab verir. Deyir, bizi öz izzəti və alicənablığına çağıranın ilahi gücü, onu tanımağımız vasitəsilə yaşamağımız və mömin olmağımız üçün lazım olan hər şeyi bizə verib. Bizi onda olan şöhrətə, izzətə, parlaqlığa, işığa, nura çağıran Allah bizə ona yaxınlaşmaq üçün hər şey verib. Bizi mömin yaşamağa, mömin insan sözünü biz eşidirik, amma mənasız bilirsiniz nədir? İnandığına möhkəm sarılan insan. Allah bizə nə verib? Nə hər şey nədir? Allah bizə ilahi bir güc verib. Allah bizim hər birimizə müqəddəs ruhunu verib. Biz günaha qalib gələ bilərik. Biz tənbəlliyə qalib gələ bilərik. Biz narahatlığa qalib gələ bilərik. Biz həyatımızda olan xaosu düzənə sala bilərik. Biz öz xarakterimiz üzərində işləyə bilərik. Bizə güc verib, biz sadəcə bunu istifadə eləməliyik.
Bu bilirsiniz nəyə bənzəyir? Sanki 5 yıldızlı hər şey daxil otelə girmisən, amma acından ölürsən. Amma halbuki yemək də ora daxildir. Gündə 3 dəfə yeyə də bilərsən, hovuza da gedə bilərsən, idman zalına da gedə bilərsən, amma sən acından ölürsən. Bu absurddur. Və Allah bizə qarşı səxavətlidir. Lazım olan hər şey. O bizim bütün günahlarımızı bağışlayır. Biz layiq olduğumuzu deyil, layiq olmadığımızı bizə verib əslində. Və hər zaman kəlamda deyildiyi kimi, nə etsək belə yaxınlaşıb ondan üzr istəyə bilirik. Etiraf edə bilirik. Üçüncü, Allah bizə dəyərli vədlər verib. Dövrün sonuna qədər sizinləyəm deyir İsa. Sizi heç vaxt atmaram və tərk etmərəm deyir İsa. Sizi mənim əlimdən heç kim ala bilməz deyir İsa Məsih. Sizə yer hazırlamağa gedirəm və sonra gəlib sizi aparacağam deyir İsa Məsih. Sizi yetim qoymaram, yalnız qoymaram deyir İsa Məsih. Sənin yanında həmişə olacağam deyir İsa Məsih. Dövrün sonuna qədər sizinləyəm deyir İsa Məsih. Və bundan gözəl nə ola bilər? Bu vədlərdən. Və biz müqəddəs kitabı araşdıranda yüzlərlə belə vədlər tapa bilərik. 1, 2, 3, 5 mən saydığım qədər deyil. Və bütün bunlar vasitəsilə biz dünyanın ehtirasından qaça bilərik və ilahi təbiətə şərik ola bilərik. Yox, əgər mən bunlara baxmayaraq Məsihə yaxınlaşmıramsa, demək problem məndədir. Bu bilirsiniz nəyə bənzəyir? Mənə uzun bir neçə illik idman zalına ödəniş olunub. Mən hər gün gedirəm idman zalındayam, amma 6 aydan sonra deyirəm, mənim heç bir əzələm çıxmayıb. Çıxmayacaq, çünki idman eləmirsən. Sən zalın ödənişi olunub, amma sən içərdəsən, özünə sual versən ki, mənim əzələm niyə çıxmır? Qardaş, alətlərlə nəsə et ki, də əzələ çıxsın. Alətlərə baxanda əzələ çıxmır. Allah da bizə ona yaxınlaşmaq üçün, onda yaşamaq üçün, onda gəzmək üçün, ona xidmət etmək üçün hər birimizə hər şey verib, heç kim barmağını qattalayıb deyə bilməz ki, mənə verməyib. Hər kəsə bərabər paylayıb. Əgər mən bugün dəyişmirəmsə, problem məndədir. Əgər mən bugün qəzəblə dolu yaşayıramsa, problem məndədir. Əgər mən illərlə hiyləgər bir insan kimi yaşayıramsa, problem məndədir. Əgər nifrətlə yaşayıramsa, narahatçılıqla yaşayıramsa, şükr edə bilmirəmsə, deyingən həyat yaşayıramsa, demək problem məndədir. Gəlin, əzizlərim, bu problemi aradan qaldıraq. Həqiqətən Rəbbin bizə verdiyi o gücü, o səxavəti, o vədləri götürək və onlara əsasən yaşayaq. Qoy Rəbb hər birinizə bu işdə, bu yolda xeyir dua versin və bərəkətləsin. Rəbbin lütfü sizinlə olsun.